Herkese selamlar. DSS Company'ye hoş geldiniz. Bu derste aktiviteler arası data transferini göreceğiz. Ne demek istiyorum? Yani biz kesen derslerde görmüştük ki Next butonuna basanda geçirdiği ikinci aktivitemize, hemen bu aktiviteye. İndi ise görecek ki hemen bu butona basanda buradan bir məlumatı diğer aktiviteye, yani bu aktiviteye transfer eləməyi görəcək. Başlayaq. Gələk kodumuza, Java kodumuza. Burada butonun click metodu var. Bu birinci butonundur. Bu da next butonundur. Nəyəcəyik? Deməli, next butonuna tıklandığı zaman, next butonuna, həmin bu butona tıklandığı zaman, buradakı edit textimiz var idi bizim. Həmin bu edit textdə yazılacaq yazını İkinci aktivitedeki hemen bu text view'a getirip yazsın. Biz bunu deneyecek. Gelirim next butonuna. Bunun için neyini deyim? Hatırlayırsa birinci butonumuza tıklandığı zaman hemen burada edit text'teki yazını buradaki text view'a yazırdı. Ne inemiştik bu zaman? Bir tane string emele getirmiştik. Ondan sonra hemen belə deyik. String'e edit text'deki yazını vermişdik. Eyniyle mən gəlirəm bura. Bir dənə string əmələ gətirirəm. String əmələ gətirirəm. Adına username deyəcəm. Məsəl üçün. Deyək, username'imiz var. Bərabərdir boşluq. İçərisi boş olacaq. Heç bir şey olmayacaq birinci. Sonra neyəcəyik? Sonra həmin dediyim kimi text, daha doğrusu edit text'deki text'i alacaq. Həmin bu stringə bərabər eləyəcəyik. Bunun üçün nəyinə? Deyirəm username, həmin burada əmələ gətirdiyim username bərabərdir edit text 1. Edit text 1-imizin adı belə idi. Bu formada ad vermişdik. Edit text 1 nöqtə get text oradakı texti al, yəni stringə çevir. To string. Deməli, edit text'deki textimizi username'e beraber elədi. İndi bizə nə lazımdır? Bizə lazımdır ki, həmin bu username textini digər, belə deyək, aktiviteyə keçirək. Gəlirəm, bura intentimiz var idi. Həmin bu intent ilə start aktivitenin arasına intentin adını deyəcəm. Intent 1 idi. Intent 1. Nokta get yox, daha doğrusu put extra. Put extra yazırıq. Ondan sonra bir dənə keyword verəcəyik ilk öncə. Name deyir gördüyünüz kimi. Yəni digər aktivitədə gedib həmin bu açarı sözlə çağıracağıq dəyişənimizi. Bunun adına mən deyirəm user. User deyirəm adına. Ondan sonra gəlib boşluq qoyub bura nə yazırıq? Bura da həmin bu username-i yazacaq. Username. Yəni username dəyişkənini sabitlə həmin bu ada belə deyək. Biz gedib digər aktivitədə bu həmin bu user adı ilə username-imizi çağıra bilərik. Keçirik ikinci aktivitəyə. Gəlirəm ikinci aktivitəmizin Java koduna. Burada nə var idi? Bizim dizaynımızda var idi text view. Text view-umuzun ID-si nədir? Text view alt xətt act 2, yəni activity 2-nin text view bu formada ID vermişdik. Gəlirəm bir dənə text view əmələ gətirirəm. Text view adına text view alt xətt act 2 deyəcəm eynən ID-si kimi. Gəlirəm bunu tanımlayacağım find view ile. Deyirəm text view 2 act 2 beraberdir find view by id r.id. text view act 2 tanımladık text view'umuzu. İndi nə deyirik? Həmin bu on create-də, yəni başlanğıcda aktivite açıldığı zaman, yəni intentimizi çağıracağıq. Digər aktivitədə verdiyimiz intenti. Bundan ötürü bir dənə intent əmələ gətiririk.
Intent adına intent diyeceğim. Intent diyeceğim adına. Beraberdir. Get intent. Get intent diyeceğim. Bunu import eleyek intent'i. Get intent dedik. Ondan sonra hemen bu aktivitedeki belə deyək, username'i çağırmalıyıq. Bunu necə çağıracağıq? Burada bir dənə string əmələ gətirməliyəm ilk öncə. String adına deyirəm user name 2. Username 2 bərabərdir intent nokta, həmin bu intenti burada verdiyim intent nokta get string extra, həmin burada gördüyünüz get string extra. Ondan sonra biz burada açar sözümüzü verəcəyik. Hansı ki biz birinci aktivitede vermişdik user formasında. Gəlirəm, açar sözümü verirəm bura. User deyəcəm. User deyəcəm adına. Ondan sonra bunu bağlayacağım. Gələcəm. Deməli biz user açar sözünə sabitlənmiş dəyişkənimizi əldə etdik. Həmin bu username'i çağırdıq. Artıq ikinci aktivitede username 2'dir o. Username de verə bilərsiz. Mən fərqli olmasını bildirmək üçün username 2 olaraq verdim. Text view akt 2 nokta set text username 2. Username 2. Bu qədər. Yəni biz nə olduq? Edit text-də buradakı edit text-ə bir dənə username yazacağıq, adı yazacağıq. Ondan sonra next-də tıklandığı zaman həmin o adı buraya yatırıb yazacaq. Buradakı text view-a. Hətta bu formada da yaza bilərik biz. Bir dənə belə deyək. Özümüz bura string əmələ gətirə bilərik. User name is boşluq. Ondan sonra plus username 2. Bu formada bir şey yaza bilərik. İndi emulatorumuzu açaq, proqramımızı işlədək. Bəli, gördüyünüz kimi emulatoru açıldı, proqramımız işlədi. Gəlirəm edit text-ə. Edit text-ə gəlirəm, bir dənə username yazacağım mən. Məsələn, Sirac yazacağım. Username bu olsun. İndi next-ə tıklayaq, görək nə baş verəcək. Gördüyünüz kimi username is Sirac formasında ikinci aktivitemizde yazdı username'imizi. Hatta biz böyle bir şey de edebiliriz. Ne edebiliriz? Hemen bu aktivite 2'den geri kayıtmak yoktu. Ne belirleyik? Back butonu koymamışıq aktivite 1'e kayıtmak için. Bunu da edebiliriz. Ne niye? Gelek hatta aktivite 1'e gelek. Hemen buradaki next butonunu kopyalayaq buradan. Kopyalayıp gelip bura Ctrl V deyib yapışdıra bilərsiniz. Yerini dəyişdirək, yerini gətirək bura. Biraz daha ortalayaq ekrana. Constraintlərini silək, çünki biz kopyaladığımıza görə belə deyək, constraintləri digər aktivitedəki kimi gəlib. Bu formada constraintlərimizi verək. Aşağıdan məsafəsinə 0 deyəcəm, ondan sonra yuxarı deyəcəm. Həmin bu text view-la ekran altının ortasında olsun. Yazısını da dəyişdirək. Gəlirəm bura. Teksti string-dən çəkmişdik birinci butonda. Mən buna back yazacağım. Back tekstimiz değişildi. ID'sini de değiştirerek. ID'si neydi? Buton next idi. Biz bunun ID'sini buton back edək. Hatta gelin on klikini de değiştirelim. Çünkü bize on klik lazım olacak. Next click'i back. Klik edek. Gelin indi Java kodumuza. Java kodumuza gelek. Butonun on klikini çağırırıq. Public void back click back click
Sonra view, boşluk view. Ondan sonra ne inirdik? Intent'imizi yazırdık. Intent, intent, alt xat back deyəcəm adına, geri qayıtmaq üçün. Bərabərdir new intent, new intent. Deməli, intenti necə yazırdıq? Birinci, hansı aktivitədən keçid etdiyimizi yazırdıq, yəni həmin bu aktiviteni. Aktivitemiz nədir? Main activity 2. Yazıram main activity 2 nokta this. Ondan sonra boşluq hansı aktiviteyi keçmək istədiyimizi yazırıq. Main aktiviteyə keçəcəyik. Main activity nokta class. Nokta class. Bu qədər. İnterneti oluşturduq. İndi çağıraq. Start activity. Start activity. Intent. Intent back. Bu qədər. İndi nə edək? Proqramımızı emulatorda işlədək. Proqramımız açıldı. Gələk. Təkrardan bir dənə username verək. Next-ə basaq. Gəldi. Username is this is company. İndi bizə bura back butonumuz da gəldi. Gördüyünüz kimi. Back-ə basırıq. Və təkrardan birinci aktiviteyə qayıdır. Bu formada. Bu dərsdə deməli aktivitələr arası data transferini gördük. Bu dərslik bu qədər. Gələn dərslərdə görüşmək üzərə.